aileden yani münasibet bildirildi ki bu kadın peşesi değil. Lakin mən əvvəldən, yəni onu özümdə hiss edirdim ki, mən bu sahədə daha çox özümü görürəm, nəinki digər sahələrdə. Ona görə də bu paqonu daşımaq mənim uşaqlıq arzum olubdur. Polis əməkdaşlarının əksəriyyəti kişilər olsa da, onlarla yanaşı bu şərəfli peşəni qadınlar da yerinə yetirir. Elə müsahibimiz də onlardan biri polkovnik leytinant Jalə Nəsibovadır. Çox şükür ki, mən bu günlərim bu yerdəyəm, qürur hissi duyuram ki, bugün mən daxili işlər orqanlarında xidmət aparıram. Orqana daxil olanda da biz qadınlar kişilərlə bərabər, kişi cinsindən olan polis əməkdaşlarıyla eyni normativlər veririk. Müsahibimiz deyir ki, onun iş vaxtı səhər tezdən hələ yolda olarkən başlayır. Səhər tezdən, belə deyək də, artıq 9 olmamış xidmətlə bağlı müəyyən hazırlıq işləridir, zənglərlə başlayır. Bugün üçün planlaşdırılan təcili tapşırıqlarımız ola bilər və yaxud ki, dünəndən bugün üçün planlaşdırdığımız hansısa tapşırıqlar var. Onları yerinə yetirməsi istiqamətində artıq 9-a qalmışdan biz xidmətlə aparmağa başlayırıq. Yəni, iş yerinə çatmazdan demək olar ki, artıq xidmətimizi başlayırıq. Maraqlıdır. Bu qədər gərgin iş rejimində həm söhbətimiz ailəsinə necə vaxt ayırır? Tam səmimi demək istəyirəm ki, bəli, çalışırıq ki, o vaxtı ailəyə ki, hansı ki səhv edirik, onu öz istirahət vaxtımızdan yəni kəsirik, onu biraz az edirik, amma ailəyə də vaxt ayıra bilirik, xidmətə də. Ümumiyyətlə, qadınlarda bu mərhəmətlik hissidir, sonra belə deyək ki, dürüstlükdür, prinsipiallıqdır. Bunlar Azərbaycan qadınlarına xas olan xüsusiyyətlərdəndir. Bu isə bir polis üçün lazım olan ən vacib şərtlərdəndir. Öz paqon yoldaşlarıma, hər birinə can sağlığı, əsas sağlamlıqdır, ailə səadəti və xidmətdə möhkəm olmağı arzulayıram. Biz, belə deyək, müstəqil Azərbaycanın, bütöv bir Azərbaycanın polisləriyik və bu günlərim biz çox qürurla xidmət aparırıq və bu şərəfli yükü layiqincə daşımaq üçün çalışmalıyıq var gücümüzlə.